Bu gün Zaqatala da yol qəzası olub. Hadisə Yevlax-Balakan-Gürcüstan magistral yolunun 113-cü kilometrliyində Zaqatala ərazisindən keçən hissəsində baş verib. 1979-cu il təvəllüdlü Yevlax rayon sakini Mikayilov Ramin Muradovun idarə etdiyi V2109 markalı 62BF909 dövlət nömrə nişanlı avtomobil idarət məni itirib və yoldan çıxaraq quz ağacına çırpılıb. Nəticədə sürücü və avtomobildə olan sərnişinlər 1989-cu il təvəllüdlü Sumqayıt şəhər sakini Hüseynov Araz Akifovlu Və Zaqatala rayon sakini 1989-cu il təvəllüdlü Hüseynov Anar Bəxtiyar oğlu müxtəlif dərəcəli bədən xəsarətləri ilə rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Xəzirət alandan Zaqatala rayon sakini Anar Hüseynovun vəziyyəti ağır olduğundan diaqnostika mərkəzinə müayinəyə göndərilib. Fakla bağlı araşdırma aparılır.